Dəyərli izləyicilər, Arzu xanım indi bizimlə olacaq. Biz sizinlə yenə koronavirusluq xəstələrdə, inteqrativ tibdə koronavirus xəstələri üçün nə etmək olar? Bu barədə danışacağıq. İnternet texnik problemlərdən dolayı biz yenidən başlamalı oluruq canlımıza. Arzu xanım tezliklə bizimlə olacaq və məhz inteqrativ tib üzrə tibbi ilə müalicə etdiyi koronavirus xəstələrdən danışacaq. Bu üsullardan bizə bəhs edəcək. Arzu xanım yetərincə təcrübəli bir inteqrativ tib həkimidir, terapevtdir. Çox mükəmməl nəticələri var əlbəttə öz sahəsinə görə. Ümumi bir problem olan koronavirus infeksiyasına həsr etdik bugünkü canlımızı. Arzu xanım, təkrar xoş gördük sizi. Xoş gününüz olsun. Aytan xanım, biz bir... Biz qırıq-qırıq gəlirdi. Mən də istəyirəm ki, bütün verdiyiniz informasiya, mən bilirəm, çox dəyərlidir və bu istərim ki, izləyicilərimizə tam çatsın. Ona görə də davam edək. Əgər bir koronavirus infeksiyasına yoluxmuş kəs bir inteqrativ tibb həkiminə müraciət edərsə, o hansı fərqli üsullar görəcək, nələr ona tətbiq olunacaq? Belə deyək də, bu müraciət eləmiş pasiyent da yoluxma yüngül səviyyəli dəyərləndirilirsə, ilk növbədə ona əlbəttə ki, biotəndimləyici preparatların damcı şəklində, yəni peroz qəbuluna aid olan preparatlar təyin olunur. Bunlar limfosik sistemə təsir eləyən limfomiazotdur, deməli, həzm sistemində drenaj detoksikasiya aparan nuksvomikadır. Eləcə də sidik ifrazat sistemi tərəfindən toksinlərin təzcir edilməsi üçün istifadə olunan berberisdir. Üçünün birgə damcıları 10 damcıdan gündə 3 dəfə olmaqla biz profilaksik olaraq da təyin edirik hər hansı bir xəstəliyin yüngül formasında. Eləcə də əgər yeni yoluxmadırsa, həmin pasientlara bunu təyin etməklə yanaşı, Engistol preparatlarına önəm verilir ki, bu da bioloji, təbii, mənşəli, deməli, antiviral preparat kimi dəyərləndirilir. Xüsusilə bu uşaqlarda, hamiləlik dövründə, yəni xroniki xəstəliyi çox olan insanlarda, yəni kimyəvi dərmanlardan yayılmaq istəyən pasientlər üçün əvəz olunmaz bir vasitədir. Bununla yanaşı exinasiya bitkisinə önəm verilir. Bu zaman yüngül qızdırma halları olarsa, əlbəttə ki, vibrkol və yaxud belladonnaya önəm verilir. Burada deyim ki, yanaşım fərdi xarakter daşıyır. Həm simptomatik, həm fərdi, həm də vəziyyətin ağırlıq dərəcəsinə uyğun olaraq. Əgər biz bunu yüngül profilaktik və yaxud yüngül başlanğıc forma üçün təyin edirsə, gündə 3 dəfə ilə təyin edirik. Amma artıq bu orta dərəcəli bir vəziyyətlə müraciət edibsə, yəni simptomatika müəyyən qədər daha qabarıqdırsa, onda bu preparatların təyini daha intensiv olaraq bir saat ərzində 15 dəqiqədən bir olmaqla, 20 dəqiqədən bir olmaqla təyin edilir, müəyyən 2 saat ərzində. Sonradan yenidən tempə uyğun olaraq gündə 3 dəfəyə keçirilir. Yəni, bunda məqsəd ondan ibarətdir ki, orqanizmə müəyyən qədər müdaxilə olmuş, daxil olmuş virusun intoksikasiyasını özünü yuyub orqanizmdən təcrid etmək üçün orqanizmin özünün kompensator mexanizmlərinə qıcıq verilsin. Yəni, orqanizm özü öz işinə başlasın, təkən versin. Bununla həm müəyyən qədər toxuma səviyyəsində, hüceyrə səviyyəsində, yəni matriks səviyyəsində intoksikasiyalar yuyulur. Hesabla yerli olaraq da bu zaman həm orqanizmin ümumi immun sistemində zəifləmə və yerli immun sistemdə dəyişikliklər. Deyək, bu virusun əsas daxil olma yolu tənəffüs yolları vasitəsilədir, təmas yolu vasitəsilədir. Yəni, selikli qişalar xüsusi önəm daşıyır burada. Bu baxımdan yerli olaraq Euphorbium compositum damcılarının deyək ki, burunla verilməsi sprey şəklində və yaxud vinselin boğazın selikli, ağzın selikli qişasına tez-tez püskürdülməsi ilə aparılan müalicələr profilaksik olanda deyərdim ki, orqanizmi möhkəmlədərək virusa yoluxmanı yayındırır. Əgər qoşulubsa artıq orqanizmə virus, yüngül formanı xəstə heç özü də hiss eləmədən adi qrip kimi keçirə bilir. Yox, əgər bütün bu vəziyyət biraz dərinləşibsə,
immun sistem düşübsə, qızdırma, tutaq ki, burada mən demirəm ki, ənənəvi təbabətin preparatlarına az önəm verilir. Xeyr, biz onları saxlayır və ekstra hallar üçün. Yəni daha vacib olan, daha son hədlər üçün. Çünki həm onların yan təsirini nəzərə alsaq, bu baxım düzgün baxımdır. Hər bir xəstənin, pasientin bu saatda elə insan yoxdur ki, onun demək olar xroniki xəstəliyi olmasın. Ələl xüsus da mədə bağırsaq xəstəlikləri, ələl xüsus qaraciyər yollarının problemləri. Yəni onları bir daha kimyəvi preparatla yüngül vəziyyətdə zədələməyin heç bir məntiqə uyğun deyil. Bu baxımdan bioloji preparatlar burada önəm daşıyır. Digər tərəfdə, biz deyirik ki, əgər orta tutaq ki, damcılarla biz neyə bilərik? Artıq yoluxma güclüdürsə orqanizm. Və çox adam bir ara siz də qeyd hiss eləməmiş olmazdı. Apteklərdə müəyyən dərmanlar böyük küçüklü şeylə tapılmamağa başladı. Bunun əsas səbəbi ondan bəli. Bunun əsas səbəbi ondan irəli gəldi ki, elə biri o birisində gördüyü o protokol müalicələri gedim alım evdə zapas qoyum və yaxud durum özümə eləyim. Məsələn, çox həkimlər hətta içərisində oldu sorğu sual ki, bəyəm siz kleksan vurdurmamısınız? Axı kleksan niyə vurulmalıdır əgər orqanizmdə iner, D-dimer araşdırılmayıbsa? Yəni bu hər bir hal üçün standart müalicə kimi qəbul oluna bilməz. Bu baxımdan, yəni müayinələrə pasientləri lazım gəldikcə cəlb eləyərək, ağırlıq dərəcəsini düzgün müəyyən edərək, ona müvafiq müdaxilə eləməklə xəstəliyin qarşısını almaq mümkündür. Üzr istəyirəm. Kerime necə? Adı bu idi. İndi eşidirsiniz mi səsimi? Eşidilir, ses gəlir, narahat olma. Deməli, bu baxımdan əgər biraz da deməli, proses daha da dərinləşibsə, biz bioloji təbabətin paskarbin deyilən, deməli, yüksək dozalı vitamin C preparatı vardır. Məşhur bir preparatdır. Və biz bunun Almanya'da değerli bir 2-3 yıl önce onun beynəlxalq konfransında iştirak eləmişdik. Biz onu immun sistemi dəstəkləmək üçün sözündüzü çox işlədirdik. Ama orada gedib alimlərin məruzələrini dinlədikcə bu vitamin paskarbinin, yəni yüksək dozalı vitamin C-nin necə deməli böyük dozalarla, yəni biz bir flakon işlədiriksə, onlar 5-7 flakon işlətməklə bir dəfəlik autoimmün xəstəliklərdən tutmuş, onkoloji problemlərdən tutmuş, deyək ki, kimoterapiyadan sonra tutmuş, hər bir xəstəliyə müvafiq olaraq təyin etməsi ilə bizi tanış elədilər. Bu baxımdan virus xəstələri üçün də onun böyük önəmi vardır və biz bunu özümüz işlətməklə, həm ailəmizdə, həm əhatəmizdə etdiyimiz müalicələrdə öz təcəssümünü tapdı bu preparatın təsiri. Çox Arzu vaxt arada suallar yaranır ki, yəni vitamin C-nin təyinatı, deyək ki, aqreqasiya faktorlarına təsir eləyərək müəyyən laxtalanmanı mı artıra bilər, müəyyən laxtalanma göstəricilərinə təsir eləyə bilər. Bu, əlbəttə ki, biz də bunu bilirik. Ancaq bu, deməli, askorbin turşusu variantında düzgündür. Yəni burada yüksək dozalı vitamin C, paskarbin, askarbinin duzudur. Turşusu deyil. Və bu təbii yolla, sintetik yolla deyil, təbii yolla əldə olunmuş bir məhsuldur. Bu orada bizi deməli Almanyalı olanda onun hazırlama yerlərinə bizi aparıb göstərdilər. Böyük qarğıdalı plantasiyalarından nə boyda hektarda deməli istifadə onların o məhsulu alıb bir dənə flakon paskarbini hasil etmək üçün nə qədər istifadə etməsinin, yəni orada əyani olaraq bizə bunu göstərdilər və istifadə elədiyimiz hər bir halda immun sistemin nə dərəcədə dəstəklənməsinin şahidi olurduq. Ümumiyyətlə, mən qeyd edim ki, bu preparatların, deyərdim ki, biz birili demək olar özümüzü bu preparatların hesabına rahat o dönəmi adlayabilmişik. Çünki hər bir həkim kimi bizim də əhatəmizdə, baxmayaraq biz xroniki xəstəliklərdən məşğuluq, əhatəmizdə o qədər xəstələr oldu ki, artıq virusu keçirib, tutaq ki, hazırda mənə uyğun olan problemi ilə əlaqədar müraciət eləyib. Və yaxud
üzləşdikdə həmin bioloji təbabəti tətbiq etməklə, biotənzimləməni orqanizmdə bərpa etməklə nəticələrimizi gördük. Arzu xanım, bir sual vermək istəyirəm. İstəyirəm ki, biz izləyənlər üçün belə aydın olsun. Deməli, indi bu virus yenə də aktivləşir. Yenə də insanlar biraz da panikaya düşür, qorxurlar. Əslində səbəbləri də var, buna haqları da var. Və risk qrupları var. Şəkərli diabet, yüksək təzyiqi olanlar yenə də risk qrupu olaraq qalır. Və onlara görürsünüz ki, sistemlər olunur, vitamin C olunur. Vitamin C, məsələn, 5 ampul deyəndə qorxurlar, məsələn, 3 ampul vitamin C venaya vurmaq istəyirlər, profilaktik eləyir, xəstələyə başlayanda eləyirlər. Amma bir şeylə etiraf eləyək ki, bir koronavirusluq xəstənin müalicəsi də çox baha başa gəlir. Əslində, heç bu müalicə də deyəndə biz bilmirik artıq o nəyin hesabına sağaldı, amma eləyirik də. Və bu baha dərmanların yanına bir də əlavə inteqrativ tibdən olan preparatlar da əlavə edəndə biraz da bunun necə deyilər, məbləği artacaq. Ona görə biz nə edə bilərik? Orada nələri çıxardıb, məsələn, yerinə bunu qoya bilərik. Deyək ki, baxın, B qrupası vururlar, C vitamini indi az dozadır da bildiyimiz kimi. Çoxlu ringer falan eləyirlər. Yəni onların yerinə bir paskarbin etsələr daha uyğun olarmı? Və mən istəyirəm izləyicilərimiz üçün deyim ki, yəni paskarbin yüksək dozalı vitamin C-dir. O 7,5 qramdır. Amma sizin vurduğunuz ampulalar 100 mg. Düzdürmü? Deyəsən bir ampulda bu qədər olur. Yəni çox aşağı dozadır. Və yüksək dozalı vitamin C pnevmoniyanın, yəni sətəlcəmin inkişafını önləyə biləcək tədqiqatları var. Elə Çində də bu tədqiqatlar var idi. Orada amma hətta 22 qramlıq, yəni çox yüksək, 3 dəfə bundan artıq vitamin C-lər tətbiq olunmuşdu. Amma mən istərdim ki, bəs sizin dilinizdən eşitsinlər. Hər halda mən pediatram, siz terapevtsiniz, siz müalicə etmişsiniz xəstələri. Yəni boşuna ringer bildiyiniz mayedir. Biz istəyirik ki, bundan bədəni yuyaq qanı. Yenə də yumaq üçün bunu edirlər. Düzdürmü? Olarmı ki, onun yerinə dediyiniz o detoksikasiya damcıları və paskarbin olunsun. Bu daha uyğun başlanğıcı olarmı? Deyək ki, olsun, antiviralı da var, onunla yanaşır. Və antiviralı içməyə başlayandan hepatoprotektor olaraq, məsələn, Hepper kimi, Heparkompozitum kimi, qaraciyəri qoruyan bioloji inteqrativ tipdən, bioloji dərmanların qoşulması da uyğundur mu? Bəli, bəyəf, mən qeyd elədim, yüngül hallarda onların damcı şəkilləri uyğundur və burada heç bir nə ringer, nə digər antiviral preparatların istifadəsinə qətiyyən lüzum yoxdur. Mən dəfələrlə xəstələrdən istifadə olunan o antiviral preparatların yan təsirinin nə dərəcədə onlarda qabarıq intoksikasiya verdiyinin şahidi olmuşam. Adi, indi adlarını çəkmək istəmirəm. Baxmayaraq, onların o preparatların heç təsiri də təsdiq olunmuyub. Yəni, müəmmə adını deməlik, Arzu xanım, insanlar bilməlidirlər. Məsələn, Arbidol almasınlar, yəni boşunadır. Sonra Favipiravir çox baha qiymətə qara bazardan 300 manata, yəni biz də almışdıq. Yəni, əslində gecikəndə artıq vaxt da keçibsə, bir həftə də xəstədirsə, heç onu verməyə mənası da yoxdur. Onsuz da təsir etməyəcək, amma əvəzinə insan orqanizmin özünün mübarizə gücünü azaldacaq. Bəli. Eləcə də Tamiflu, ondan elə güclü intoksikasiyalar izləmişik ki, xəstə onun 2 tablet qasından görə 3 gün ona sistem qoşulmalı oldu ki, orqanizmdən o ürək bulanma qusma simptomatikası yunulub geçsin. Yəni bu baxımdan həm profilaktika məqsədi üçün, həm ilkin başlanğıcda koronavirusun, həm də orta hədlərində, orta gedişatında, yəni bioloji preparatların təyinatı göstərişdir. Heç bir kimyəvi dərmanlarsız. Hətta qızdırmanı belə 38-ə çatmamış salmağa ehtiyac yoxdur. Burada eyni zamanda həyat rejiminə, qida rejimi də böyük önəm təşkil edir. Belə hallarda, yəni daha yüngül, sönük yeməklərə üstünlük vermək lazımdır. Çoxlu maye qəbulu, vitaminli meyvələr daha çox təbii, orqanik meyvələrə önəm verilməlidir. Az-az qidalanmaq lazımdır, havada olmaq lazımdır, hərəkət eləmək lazımdır. Daha da büzüşüb hipodinamiyaya məruz qalmaq lazım deyil. Hətta hələm deyərdim ki, ağciyər üçün vacib olan tənəffüs
gimnastikalarına belə riayət olunmalıdır ki, elə bil ki, biz bu xəstəliyi qabaqçadan gəlmişlik eləməliyik. Oturub gözləmək lazım deyil ki, virus gəlsin, yüklənsin orqanizmdə, artıq orqanları sıradan çıxarsın, orqanizmin tam immun sistemini zədələsin və ondan sonra müdaxilə olunsun. Amma ağır hallara gəldikdə, tutaq ki, deyirik ki, biz axı yoxlanılır orada orqanizmdə nə qədər qanda yoxlamalar aparılır. Qanın ümumi müayinəsindən, sadəsindən tutmuş ferritin, D-dimer, INR, yəni bunlar reaktiv zülal, bunlar çox önəmli müayinələrdir. Mən bir də nəyi bir terapevt kimi izlədim xəstələrimdə, deyərdim ki, Paqalovnu hamısında qaraciyər sınaqlarının atkloneniyasını izlədim. Yəni, olmadı elə bir pasiyent ki, o koronavirus yoluxsun, amma qaraciyərin o ALT-AST transferazaları normal şəkildə. Müəyyənində az qalxım idi, amma əksəriyyəti də çox qalxımdan idi. Bu, bilavasitə virusun orqanizmə toksiki təsirindən danışır. Toksiki təsiri isə ənənəvi təbabətlə təmizləmək mümkün deyil. Bunun üçün inteqrativ tibbin biotənzimləyici terapiya istiqaməti vardır ki, orqanizmdən hüceyrə səviyyəsində, matrix səviyyəsində xəstəliyin intoksikasiyasını, endoekzogen toksinlərini orqanizmdən xaric etmək üçün aparılan planlı müalicələr. Ağır hallarda biz biraz sadaladığım engistoldur, gripheldir, deyərdim sonra echinaceadır, belladonnadır, traumeldir. Bunların artıq ampula şəklində olan variantlarını natri xlorun içərisində paskarbinlə bir yerdə orqanizmə gün aşırı yeritməklə həyata keçiririk. Həlbəttə ki, genə xəstəliyin ağırlıq dərəcəsindən asılı olaraq ola bilər ki, 7,5 qram deyil, 15 və yaxud daha çox olan dozalarına, bir dəfəlik dozalarına üstünlük verilsin. Belə xəstələrdə eyni zamanda klinikamızda azonoterapiyaya da böyük önəm verilirdi. Xüsusilə post-covid dövrünü mən qeyd etmək istəyirəm. Xəstələrin çoxu keçirib o dövrü. Tutaq ki, lab stasionarlarda yatıb, ya evdə müalicə alıb. Yəni, ondan sonra onların əksəriyyətinin bizə gələndə şikayətləri nə olur? Kroniki yorğunluq, bədənində əzələ mialgik ağrılar, oynaqlarında ağrılar, stres faktorlar, elə bir ki, nevroz variantları, yəni bu depressiv variantlar. Depressiyada bilirsiniz ki, bilavasitə şərq təbabətinə görə əsas orqanı onun qaraciyərdir, depressiya orqanı. Orqan gneva, orqan straha. Yəni, bu baxımdan orqanizmdə qaraciyərin təmizlənməsinə aparılan, transferazaların qayda salınması üçün aparılan müalicələr böyük önəm təşkil edir. Arzu xanım, baxın, indi hamı gəzir də küçələrdədir, heç kəsə qapanma olmasını da istəmir, amma biz insanları çağırırıq ki, riayət etsinlər, mütləq həm sosial məsafəni saxlamağa, həm maskadan istifadə edir, düzgün şəkildə maskadan istifadə etməkdə, parça maskadan da istifadə edirlər, bu bilir ki, qorumur, amma indi virus var da, virus yoluxmağa davam etdirir insanları və ola bilər ki, kimsə yoluxub, amma bilmir. Bilmir, əlamətlər yoxdur. Yüngüldür tutaq ki, o da bir başqasını yoluxdura bilər. Evdə olan, məsələn, risk olanları. Artıq məlum olanda ki, o xəstəliyi keçirir. O nə edə bilər o evdə onunla kontakta olanlara? Deyək ki, evdə bir şəkərli diabet olan xəstəsi var, bir onkoloji xəstəsi var, ya yaşlı bir kəsdir. Profilaktik olaraq paskarbindən, deyək ki, yüksək dozal vitamin C-dən, həftədə neçə dəfə ona köçürülsün? Məsələn, həftədə iki dəfə yetərlidir mi? Bu, məhz profilaktik üçün deyirəm, bu risk qrupunda olanlara. Və bunun əks göstərişi nədir? Şəkəri olanı var, bunun şəkərin qaldırar mı? Təzyiqi olan var, təzyiqin qaldırar mı? Böyrək probleminə olar mı? Bunları da desəydiniz, yaxşı olardı ki, elə bəzən olur ki, həkimlər də bilmir əks göstərişləri. Təyinat verir, amma heç olmasa insanlar özləri bilsinlər də, yəni bu haqda məlumatda olsunlar. Mən qeyd edim ki, paskarbinə gəldikdə, yəni yüksək dozalı vitamin, təbii mənşəli vitamin C-nin dozasına gəldikdə, bunun üçün əks göstəriş qlukoza 6 fosfataza, sonra hemofiliyalardır. Sonra anemiyalardır, çox aşağı olan halları. Yəni, bu cür xəstəliklərdir. Digər, bir də ağır formalı şəkərli diabet, ağır formalı, yəni, böyrək çaşmamazlığı ilə gedən hal. Qalan digər halların hamısında
bu göstərişdir. Hətta biz o konfransda, beynəlxalq konfransda hemodializdə olan xəstələr və yaxud xroniki böyrək çatışmazlığı olan xəstələrdə belə onun istifadəsinin düzgün olduğunu orada təsdiq edən elmi əsaslı məqalələr bizə məruzələr oxundu. Amma müəyyən qədər ehtiyatla yanaşmaq lazımdır. Deyirsiniz ki, şəkərli diabetli xəstələr tutaq ki, profilaktik olaraq paskarbini işlədə bilər mi? İşlədə bilər. Ancaq aslıdır ki, bu krizindədir o xəstə ya yox. Əgər şəkərli diabet krizini yaşayırsa, onda biraz yayınmaq lazımdır. Onun üçün heç paskarbini eləmədən belə natri klorun tərkibində engistol, eknaseya, limfomiazot. Burada limfatik sistem birinci tənzimlənməlidir. Limfatik sistem bizim orqanizmin, hüceyrəmizin yaşadığı bir mühitdir. Nə bəlalar da varsa, nə toksinlər varsa da ora çökür. O mühitə hüceyrəni qidalandıran sinir də açılır, arteriyola da açılır, venyola da mübadilə üçün, elə mi? Əgər biz o mühiti, çirkli mühiti təmizləmiriksə, aparılan müalicələrdən heç bir önəmi daşımır. Çox vaxt görürsünüz, fəsadlar oldu, ölümlər çox oldu. Yəni bu zaman istifadə olunan ənənəvi təbabətin preparatları belə artıq orqanizmdə doyma yaranıbsa, dəyib qayıtdı deyərdik ki. Biz həkimlər zaten demək olar son illər, son zamanlar bütün sferada olan bu diaqnoz xəstəliklər ki var, onların o granit sərhəd dövrü ilə üzləşirik. Tutaq ki, lap adi kroniki xəstəlik deyək ki, şəkərli diabet, insulinin lap belə sabahda həkimi də var, protokol üzrə də düzgün müalicələri gedir. Həkim nə eləyə bilər? Artırır insulini, hər dəfə görür, düşmür. Xəstə lap qidasına da tutaq ki, artıq uşaq, əvvəl eləmiyik, indi uşaq artıq riayət eləyir, tutaq ki, fərzinə. İnsulinin dəfəsi artırılır, 5 dəfə gündə insulinə keçirilir. Dozalar artırılmaqla gedir, ancaq şəkər düşmür. İnsulinə rezistentlisi yaranır. Bu zaman belə xəstələri necə kömək eləyə bilir? Necə olur ki, gəlir bir biotənzimləyici terapiya ilə müalicədə artıq onlar normaya düşməyə başlayır. Çünki biotənzimləyici terapiyanın prinsipinə uyğun olaraq birinci növbədə o doymuş orqanizmin toksinlərlə dolu o patlamaq istəyən bir orqanizmin elə vurulan insulin müalicənin axırına çatanda 2 dəfəyə uca gəlib çatmışsan, dozası da az olmaq şərtilə. Bu bilavasitə biotənzimləyici terapiyanın yəni bioloji prinsiplərə uyğun olaraq orqanizmdə tənzimləmənin bərpa edilməsinin sübutlarıdır. O baxımdan virus xəstələrində də bu özünü göstərir. Koronavirusta Yes, da doktor. şəkərli diabeti olmasa da şəkərə meyillik yaranır və koronavirusluq xəstəlik keçirmiş insanlar Arzu Hanım, hansı manelərdən keçməlidirlər ki, bədəndəki o fəsaddan xəbərləri olsun? Şəkərini mütəmadi necə yoxlasınlar? Qaraciyər sınaqlarını yoxlasınlar mı? Ürək həkimi müayinəsində olsunlar mı? Yəni, ümumi bir terapevt olaraq, həm də bir inteqrativ tibb həkimi olaraq nə tövsiyə edirsiniz? Deməli, artıq virus keçirmiş xəstələr, yəni heç də arxayınlığa çıxmamalıdırlar. Xüsusilə post-COVID dövründə onlarda koaqulyasiyada olan dəyişikliklər yəni daha da öz dəyişkənliyini göstərdi. Tutaq ki, kleksan vurub salıblarsa müəyyən dövrdə o yenə də qalxmağa başlayır, D-dimeri və yaxud inəri. Yəni bu baxımdan həmin müayinələri deyərdim ki, bir aydan bir eləyib baxmalıdırlar. İnsan birinci vəziyyətini izləməlidir, düzgün dəyərləndirməlidir, ondan sonra müalicəyə önəm verilməlidir. Yəni lazım oldu olmadı antibakterial terapiyaların bu qədər ki, insanlar istifadə elədi. Ay qrip oldum, gedim 5 dənə, 3 dənə triazolam alım vurum. Bu heç məntiqə düzgün olmayan şeylərdir. Bu daha da bizim orqanizmin immun sisteminə yeni bir zərbədir. Yəni bu dövrdə bu önəm daşıyır ki, eyni zamanda biz bağırsaqları da nəzərə alaq. Bağırsaq bir özünüz bilirsiniz ki, immun sistemə cavab verən ən mühüm orqandır və bu 70%. zaman onun mikroflorasında biz pozğunluq yaradırıqsa, əlbəttə ki, bu adamın immuniteti biraz düşür, birəsin virus dağıdır, birəsin də biz antibiotikları verməklə, lazımsız yerdə işlətməklə yaratmış oluruq süni sürətdə. Bunun üçün biotənzimləyici terapiyada xüsusi təbii antibiotiklar vardır ki, orqanizmə heç bir ziyan etmədən müdaxilə edir, yəni təyin olunduqda həmin iltihabi proseslərə təsir edərək müalicənin effektini əldə edirik. Bilirsiniz, burada biraz yanaşım müxtəlifdir. Biz deyirik antibakterial, yəni bakteriyanın əleyhinə.
Ama biyotenzimleyici terapiyada istifadə olunan bakteriya üçün istifadə olunan preparatlar bakteriyaları orqanizmdən xaric etməyə yönəldilir. Yəni anti sözü getmir. Yəni antindən iş əldə eləmək olmur. Birinə patogen mikrobu dağıtmaqla patogen olmayan mikrobu da ziyan verirsən və nəticə etibarilə orqanizmdə daha dərin proseslərə təkan almış olursan. Yəni bu baxımdan bu çox böyük diqqət kəsb edir. Həm də Arzu xanım, mən istəyərdim ki, izləyicilərimiz diqqətli olsunlar. Nədən? Virus başlayan kimi, virus infeksiyası başlayan kimi antibiotiklərə bəli müraciət etməsinlər. Çünki bildiyimiz kimi bu hələ dalğavari gedir. Hələ bilmirik Evet. peyvəndin effektivliyi necə olacaq. Hələ biz bu dalğaları yaşayırıq. Və bir dalğada xəstələnən adam növbəti dalğada da xəstələnə bilər. Əgər birinci dalğada o xəstəyə düzgün yanaşılmayıbsa, çoxlu antibiotik onu və sonra da onun bərpa prosesi getməyibsə, o növbəti dalğa üçün potensial risk adamıdır. Yaşından asılı olmayaraq. Da yəni bu şəkərli diabetdir, yaşlıdır ya cavandır. Əgər birinci dalğada onun orqanizmi tükənibsə, antibiotiklər nəvəsi və sonra ona heç olmasa deyə də minimum deyə probiotiklər falan verilməyibsə, o növbəti dalğada daha ağır keçirə bilər bu xəstəliyi. Onlar Bəli. yaxşı olar ki, bəli, xəstəliyi keçirmiş insanlar özlərində narahatçılıq hiss etməsələr belə həkimə müraciət etsinlər. Amma kimyəvi dərman yazacaq həkimə yox. Çünki Arzu xanım demişkən, daha bədən doyub da kimyəvi dərmana nə qədər olar? Yəni düzdür, siyahı uzun olur. Mənə də dəfələrlə reseptlər atıb oxuyur, bu qədər dərman olar. Deyirəm, o həkimin çarəsizliyidir. O neynəsin? Yəni bu dəqiqə tibb aləmi koronavirus qarşısında acizdir. Həkimi çarəsizdir. Ona görə də hər şey yazır doldurur. Tez antibiotikini də eləyir, antivirus preparatları da yazır, bəlkə də iki cürə, sistemlər, vitaminlər, hər bir şey. Yəni bunları eləyir. Amma düzdür, biz bunların effektiv olmadığını da görürük də. Yəni dünyasını dəyişənlərə də bunlar olunublar, dünyasını dəyişiblər, amma artıq müəyyən dərəcə dəyişikliklər etmək lazımdır. İnteqrativi daxil etmək lazımdır, bəli, müalicələrə. Və mən həqiqətən də məhz inteqrativdə olan həkimlərin, hətta klassik homeopatların belə xəstələrinin klassik homeopatiyayla onlara yanaşıbları, Arzu xanım çox maraqlıdır. Keçən dəfə kurs Bilirəm, bir dəfə bilirəm. homeopatlar kursuydu. Elmira xanım danışırdı. Yəni onlar özü xəstələnəndə vardı onlar içərisində. Mən deyir ki, onlar klassik homeopatlar indi biz bilirik də nə deməkdir. Onlar yəni hər kəsi xarakterini, hərə necə qızdırıbsa ona da uyğun dərman içib. Yəni biri qızdırıb, məsələn, tər basıb bunu, o birisi qızdırıb, tərrəmi titrədib, hərə özünə uyğun bu klassik homeopatiyanın indi bu Bəli. bizim üçün çox qəribə gələ bilər. Amma qəribə olduğu qədər də çox maraqlı və onlar üçün, yəni onları bildiyi qədər, biz bildiyimiz qədər sübutu bizim üçün var, yəni bunun görmüşü. Və Bəli. bu cür müraciət ediblər. Heç bir kimyəvi dərmana müraciət etmədən, doğrudan da. Və mən də mən bir necə deyim, həqiqətən qaynatamı itirdim də bu koronavirus səbəbindən. Düzdür, Bəli. mən akademikdən hər bir şey elədim, amma inteqrativdən heç nə eləmədim. Engistoldan başqa, həqiqətən. Yəni bunu etiraf edeyim. Elə bil ki, tələsdik. Elə bil ki, panikada olduq. Hər cür kimyəvi dərman bu. Həm də biraz elə bil ki, məsuliyyət qaldı üstümdəki. Bunu eləmərəm, onu eləmərəm. Sabah bir şey olar, günahı məndə olar. Amma mənə sübut oldu ki, heç də o kimyəvi dərmanlar insan xilas etmirmiş. Özümüz bilirik, o ağır maksipen antibiotikidir, o floksasinlərdir, o moksifol. Onların hamısının ürəyə də təsiri var. Artıq axırda o ürək çatışmazlığından dünyasını dəyişdi. Yəni o qədər ki, ona xəstəxanada da yəni davam oldu da bütün bunlar və orqanizm çöktü və bu yəni adamın əlində ola bir adamın da bir klonu ola ki tətbiq eləyəsən ona bu yaş heç olmasa biri yaşasın bu iki insandan yəni bu dəqiqə cəmiyyət o qədər dünya insanları hər kəs o qədər çətin bir vəziyyətdədir ki amma inteqrativ tibb həkiminin tövsiyələrini dəyərləndirmək lazımdır onu tətbiq eləmək lazımdır çünki burada zərər yoxdur. Burada zərər yoxdur və burada fayda var. Zərər yoxdur. Amma bu qədər dərman yüklənməsindən sonra heç olmasa canımızın qədrini bilməliyik. Kim ki dərman yükləməsinə məruz qalıb, xəstəxanada yatıb çıxıb bu %100'dür. Hormonal dərmanlar var, antibakteriyallar var, hamısı. Heç olmasa oradan çıxandan sonra özlərini bir bərpa üçün bir inteqrativ tibbə müraciət etməlidirlər. Hətta mən fitoterapevtlər tanıyıram ki, onlar da kimyəviyə müraciət etmədən bitkilərin gücü ilə orqanizmə kömək etdilər bu dönəmdə. Demək ki, heç də kimyəvi dərman mütləq deyil burada olsun.
Heç də mütləq deyil. Bəlkə də onların fəsadı da çoxdur. Yəni çarəsiz həkimdir. Yəni bunu yazmağa məcbur qalır ki, burada iltihab qoşulur, bakteriyal aktivləşir. Amma sizin sözünüzə qüvvət, biz artıq necə deyirlər, gücümüzü itirmək üçün yox bir şey, gücümüzü özümüzə qaytarmaq üçün nələrsə etməliyik. Arzu xanım, məsələn, burada biz deyirik ki, qan laxtalama prosesi. Mən belə təsvir edirəm ki, insana belə deyirəm ki, bu el ki cırmaqlayır da, pişik kimi cırmaqlayır damarın divarını falan, yəni tromb yaranır buna görə, bərpa etmək istəyir. İnteqrativ tibbdə, biotənzimləyicidə, siz damarlarla işləyən həkimsiniz də nəhayətdə, yəni xoralar, yaralar, tromb sizin də sevmədiyiniz bir şeydir, yəni sizə də mane olan bir şeydir və siz həmişə, siz də onu həmişə dağıtmağa çalışırsınız da öz ixtisas xəstələrinizdə. İnteqrativ tibbdə var mı vasitələr? Hansını ki uzun müddət istifadə edə bilər, amma bildiyimiz aspirin kimi yox. Və öncədən də istifadə edə bilər bunun profilaktikası üçün. Çünki görürdük ki, aspirin də kömək eləmir də, yəni o dərəcədə. Yəni Clexane aspirin də kömək eləmirdi də. Bəli, var. Bilirsiniz, mən sizi dinlədim. Bax, biz inteqrativ tibb həkimləri nə deməkdir? Yəni, burada oturub fikirləşmirsən, yəni, mən biyoloji eləyim və yaxud akademik eləyim və yaxud nə eləyim. Burada xəstəni fikirləşirsən ki, mən hazırda bu müraciət etmiş xəstəyə nə ilə tez kömək eləyə bilərəm. Əgər kəskin dövr gəlibsə, mən inteqrativ tibb həkimi kimi, əlbəttə ki, kimyəvi dərmanlara önəm verəcəm birinci bir həftə ərzində. Tutaq ki, bir vaxt deyirik antibiotiklar. Nə vaxt önəmlidir antibiotikun dəyini? Nə vaxt yerinə düşər? O vaxt ki, artıq buzlu şüşə var. Yəni, pnevmoniya var, təsdiq olunur. Burada oturub gözləmək məqamı deyil. Burada antibakterial terapiyanı bir 5 günlük, 7 günlük təyinat verib 40 kəsib soruşu bioloji ilə həm onun yaratdığı intoksikasiyanı orqanizmdən təcrid etmək, həm xəstəliyin müalicəsini davam etdirmək uzun müddətə mümkündür. Deyirsiniz, antiagreqatlar. Əlbəttə ki, mən bu damarlarla çox məşğulam. Burada həm aterosklerotik mənşə, həm trombozlar, tromboflebitlər. Yəni, burada da lazım gələndə mən kleksanlara önəm verirəm ilk 5-10 gün ərzində. Amma sonradan biz bunları biotənzimləyici terapiyanın preparatları ilə əvəz edirik. Bu preparatlar plasentadır, bunlar arteriya kildir, hamamelistir, sirkuladır. Deyərdim ki, çox tükənməz saydadır. Və burada xrizakor deyilən izopatiyanın preparatı vardır ki, bu məhz insanın embrionun uşağın cildindən hazırlanır, embriyonun cildindən hazırlanır. Yəni bu bilavasitə mikrosirkulyasiya, bioregenerasiya üçün olan bir preparatdır. Mukakel deyilən izopatik preparat, yəni biz bunu arterial problemlərdə davamlı istifadə edirik. Orqanizmə çoxlu maye, bilirsiniz, bu belə bir kəlam var. Mikrop heç nədir? Mühit hər şeydir. Yəni biz mühitimizi bir var bizim ətraf mühitimiz, bir var bizim daxili mühitimiz. Əgər insan orqanizminin daxili mühiti nəzərə alınmazsa, aparılan müalicələr ya müvəqqətidir, ya ümumiyyətlə faydasızdır. Ancaq ziyan gətirə bilir. Yəni burada mühit birinci dəstəklənməlidir. Ümumi immun sistem, yerli immun sistem, orqanizmin regenerasiya, bərpa qabiliyyəti, bunlar hamısı ələ alınmalıdır. Orqanizmə tək bir hədəf orqanına təsir etməklə iş getməz. Ümumilikdə vəhdət şəklində təsir edərək müəyyən yaxşılaşmanı əldə etmək mümkündür. Bayaq qeyd edirsiniz ki, bu bioloji preparatlar baxımından. İnteqrativ tibb həkimi olaraq mən deyərdim ki, bax, deyərdim ki, mən bu son bir ilimizi, bu pandemiya dövrümüzü, mən ancaq ailəmi o preparatlar hesabına qoruya bildim. Biz demirəm keçirmədik. Biz bir də ayıldıq ki, ayaq üstü deməmiş hamımız keçirmişik. Biz daima xəstələrin içində oluram, uşaqlar həmişə işdədir. Yoldaşım evdə şəkər xəstəsidir. Həm də hipertonikdir. O yoluxmadı. Evdə, deməli biz də yoluxub qutarandan sonra bilmişik. Yani bütün bunları sonradan statistik olaraq götür qoy eləmişik və görürük ki, gör nə bu da bizdə məsələn bu iş necə rahat gedib, heç biz İşimizə də xəbərimiz olmadan, yəni getmişik, immun sistemimiz möhkəm olub ki, biz bunu hiss eləmədən keçirmişik. Sonradan o COVID-in analizlərini verəndə C-nin yüksək olması artıq bizim keçirdiyimiz haqqında
deyip yani bununla biz öz hesabımızı götürmüşük. Yani risk grubuna aid olan insanlar ki var, bu pillenmesi olan insanlardır, metabolik pozunlukları, hipertoniklardır, şekerli diyabet hastalarıdır, akciğerin, bronkların kroniki hastalığı olan insanlardır. Yani bu kısım insanlar özlerini birinci, ümumiyyətlə bu virustan özünü birinci korumak lazımdır. Bacardığın kadar. Qoruya-qoruya da immun sistemini dəstəkləməlisən. Profilaktik ve inteqrativ tibb həkimlərinə müraciət etməlidirlər. Nə lazımdır? Maraqlanma, insan özü maraqlanmalıdır öz haqqında. Gələn də həkimə özü üçün gəlir, gəlməyən də özünə ziyan edir, gəlmir. Yəni burada həkimi düşünmək lazım deyil. İnsan birinci şüurlu olaraq öz orqanizmi haqqında onu dinləməyi də bacarmalıdır. Onun üçün müvafiq həkimin də seçimini eləməyi bacarmalıdır. Arzu Hanım, baxın, biz məsələn xəstələr var ki, profilaktika üçün deyir sizi qorumaq. İndi mənə də müraciət edirlər çox pediatr olaraq da uşağa nə verim? Məsələn, vitamin çox istifadə edirlər, vitaminlər, vitamin kompleksləri. Sonra sink istifadə edirlər, selen. Düzdür, biz bilirik bunlar immunitet üçündür. Amma əziz insanlar, yəni bilin ki, hər şey təbiətdə var əslində. Yəni hər şey təbiətdə var və bugün biz bu canlı açmaqda məqsədimiz sizə həqiqətən bir vətəndaşını istəyən həkimlər olaraq yardım etmək. Yəni burada heç bir dərman reklam olmur. Göz adlarını çəkirik, heç kəsində qorxumuz yoxdur. Yəni biz bunu sizin üçün eləyirik. Amma bu siz gedib dərman alacaqsınız, onun pulu bizim cibimizə girməyəcək. Amma kifayət qədər aldığınız o kimyəvi dərmanlar hesabına qazananlar çox oldu. Amma itirilən həyatlar da çox oldu. Və sağlamlıqlar da, yəni yarımçıq olan sağlamlıqlar da oldu da. Yəni bu koronavirusda mən deyərdim ki, ya ölmək var, ya sağ qalmaq var. Yəni burada sağalmaq tam orqanizm əvvəlki vəziyyətindən qayıtsın kimi bir şey, yəni yüngül keçirirsənsə heç, amma müəyyən dərəcədə xəstəxanaya düşdün, çıxdın, hansısa bir orqanların zərər görür və heç olmaz bunu dəstəkləmək lazımdır sonrasında. Və vitamin kompleksləri nədir? Turşular da hamısı. Hamısı mədənin asidini qaldırır, turşuluğunu qaldırır, bağırsaq mühitini pozur. İkincili olaraq heç oradan sorulmur da. Hamının bu dəqiqə dəlikli bağırsaq sindromu var. Heç kəsin o içdiyi preparatlar olduğu kimi üstündə yazılıb 15 miliqram məsələn, 25 miliqram sink, bu getdi qana, mümkün deyil, bu olmayacaq. Amma yaxşı olar ki, fitoterapevtlərə müraciət edəsiniz, inteqrativ tibb həkimlərə müraciət edəsiniz, dietoloqlara müraciət edəsiniz, sağlam şəkildə bu vitaminləri hansı nisbətdə, hardan ala bilərəm, bağırsağımın sağlamlığı necədir, özümü necə dəstəkləyə bilərəm, bütün bunlardan davam edəsiniz. İstəmirəm sizi çox tutum Arzu xanım, sizin ağır xəstələriniz olur, iş gününüz yorğun olur və bu saatda da bizə vaxt ayırdınız, insanlara vaxt ayırdınız, təşəkkür edirəm sizə. Canını saxlayacağam, əlbəttə izləyicilərimiz nə vaxtlar oldu, onlar da girə bilməyənlər, baxa bilməyənlər baxsınlar. Düşünürəm ki, bir açıqlama da yazaram. Yəni bunun, necə deyərlər, bugünkü gündə koronavirus infeksiyalarından yoluxmuş insanlara ya yoluxmamaq üçün, ya hazırda xəstədir, xəstəlikdən çıxıb müəyyən fəsadlar var, onlara bizim həkim olaraq ancaq inteqrativdən köməyimiz dəyə bilər. Akademikdən artıq həqiqətən də bizim deyə akademikdən hər kəsin dediyi birdir. Bilirlər nə deyiləcək onlara. Antibiotiklərdir, antikoaqulyantlardır və s. Ona görə də bir inteqrativ tibb həkimlərinə də müraciət etmələri, ümumiyyətlə inteqrativ tibbdən yararlanmalarını məsləhət görürük. Sağ olun Arzu xanım. Gecəniz Teşekkür xeyrə ederim. qalsın. Teşekkür Uğurlar ederim. olsun. Can sağlığı. Sağ Teşekkür olun. ederim. Sağ olun.